بسم الله الرحمن الرحيم اللهم اجعل لي فيه إلى مرضاتك دليلا ولا تجعل للشيطان فيه علي سبيلا واجعل الجنة لي منزلا ومقيلا يا قاضي حوائج الطالبين Ey Allah'ım, bu ayda mənim üçün sənin razılığına səbəb olan dəlil qərar ver. Bu ayda şeytanın mənə haşim olması üçün bir yol qoyma. Cənnəti mənim mənzilim və aramlıq məkanım qərar ver. Ey, istəyənlərin istəyini həyata keçirəm.